Gəncə şəhəri Kəpəz rayonunda yaşayan Elnur Bağırov müflis olub. Elnur Sosial Müdafiə Nazirliyinin özünü məşğulluq layihəsindən faydalanmaq üçün qurumun heyvandarlıqla məşğul olan şəxslərə təqdim etdiyi imkanlardan faydalanmaq istəyib. Amma nəticə onun istədiyi kimi olmayıb. Bağırovun sözlərinə görə ona verilən heyvanlar xeyir əvəzinə ziyan verirlər. Salam, mən Gəncə şəhəri Kəpəz rayonunda qeydiyyatda olan Bağırov Elnur Yaşaroğlu. Dövlət Sosial Müdafiə Fondunun yaratdığı özünə məşğulluğa qoşuldum və bu inəkləri verdilər mənə, məni müflis elədilər. Nə şikayət edirəm, baxan yox. Bunu yalandan balasız verdilər, dedilər ki, boğazdır, boğaz olmadı, 3 dəfə suyunu mayalanma elətdirdik. Tutmur, atıblar şirkətin boynuna, şirkət nömrəsi verirlər, şirkət nömrəsi də heç, nətər deyim, üzr istəyirəm, belə heç başı çıxmayan adamdır. Deyir, apar, dekabr ayında deyir, niyə otarmıyırsan sən bunu? Deyirəm, 1500 manata yaxın mənim xərcim çıxıb onun yeminə, otuna, iynəsinə, dərmanına, həkiminə, qazıdır, quşığıdır bunun. Hamısı pul aparır. Deyir, pulsuz heç nə mümkündür. Mən borc alıb bunlara yedirtmişəm. Baladan əlavə 2 litr, 3 litr mənə zorundan süd verir. Ha. 3 litr zorundan heç vermir o da. Şirkət deyir ki, bu bəsdir da, yaxşıdır. Biz orada bu biznes planda yazmışdıq 4500-5000 manat civarında bizə yardım olunsun. Budur. Bunun hardadır? Hələ mən 5 aydır buna baxıram. Pis gündəli pitin birənin içində ölürdülər bunlar. O özünə gəlib, bu inək heç özünə gəlmir. Yedirdirəm axı eşi. Dana yekəlifdir, dekabranın 17-sindən bəri. Bunlar bax, belə demək. Şikayət edirsən, baxan yoxdur. Dövlət söz. Özünə məşğulluq idarəsinə gedirsən, heç kim də nə gəlmir, nə baxmır, nə eləmir. Nə gəlir, mənim çağırıbla, mən yevkol çəkmişəm. Mən deyirlər ki, çək göndər, mən çəkib göndərəm. Heç biri maraqlanmır. Biz kimə deyək, dərdimizi bilmirik. Dövlət bura ayırır. Gəncə şəhər Kəpəz rayonu özünə məşğulluq idarəsi, yəni Dövlət Sosial Müdafiə Fondunun buradakı rəhbərliyi bilmədi nə işlə məşğuldur. Bizim dərdimizi yəni deməyə yerimiz yoxdur. Baxmırlar, nə qədər səs göndərmişəm, şikayət göndərmişəm, nə gəlmirlər, nə getmirlər, heç veriklərini də, heç kimi də saymırlar bunlar. Heç kimdən də qorxmurlar. Bilinmir kimə güvənirlər, kimə belə keyirlər. Biz kasıb çamadır, haradan alırıq? Bu ki, xəşdiyyət bunlara. Bunun gələcəyi də yoxdur, yəni üçün bala versəydi, bunu bir dəfə suyunu mayalanma elətdirmişəm, tutmur, artıq pulum yoxdur, onu 3 dəfə elətdirmişəm, tutmur. Pulum yoxdur, haradan alın mən mayalanma elətdirim. 95 manat bir dəfə həkim aldı, hər gələndə 10 manat, 15 manat pul istəyir, haradan alın mən verim buna. Nətər eləyək?